Rəsmi Vaşinqton və Bağdad hazırda Amerika Birləşmiş Ştatları qoşunlarının İraqdan çıxarılmasını müzakirə etmir. Bunu Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin mətbuat xidmətinin rəis müavini Vedad Patel deyib. Onun sözlərinə görə, hər iki ölkənin nümayəndələri iki tərəfli təhlükəsizlik tərəfdaşlığı üzrə danışıqlar aparırlar. Qeyd edək ki, bu ilin əvvəlində Reuters agentliyi Vaşinqtonun rəhbərliyi etdiyi beynəlxalq koalisiyanın qüvvələrinin İraqdan çıxarılması ilə bağlı bu ölkənin hökuməti ilə danışıqlara başlamağa hazır olduğunu bildirib. Digər kütləvi informasiya vasitələrində isə Vaşinqtonun İraqdakı missiyasının gələn ay bitəcəyi barədə xəbərlər yayılıb.